Hörmətli izləyicilərimiz, sizlərə təqdim edəcəyimiz sujetdə Azərbaycan Dövlət Pedagoji Universitetinin Ağcabədli filialında möhtərəm Mobil Məcidov cənablarının rəhbərlik etdiyi universitetdə baş verən qanunsuzluqlardan danışacağıq. Bir müddət öncə korrupsioner şər böhtancı dosent Məhəmməd Hüseynovun qanunsuz əməlləri haqqında yayımız getdi. Lakin təəssüflə qeyd edək ki, filial rəhbərliyi bu məsələlərlə bağlı aidiyyatı qurumları xəbərdar etmədi. Burada maraqlı sual yaranır. Mobil Məcidov cənablarının bu cinayeti ört-basdır etməkdə məqsədi nədir? Korrupsioner dosent Hüseynov Məhəmməd Allahverdi oğlunun korrupsiya böhtancı faktları ilə bağlı filial rəhbəri Mobil Məcidovla danışıldı. Dosentin qanunsuzluqları barədə bütün faktlar bildirildi və sujet yayıma getdi. Universitet rəhbəri lazımi tədbirlərin görüləcəyini bildirdi. Lakin müəllim etdiyi korrupsiya əməlləri səbəbindən deyil, ölkə qanununa zidd olaraq özlərinə sərf edildiyi formada təhsildən uzaqlaşdırıldı. Maraqlıdır, Məhəmməd Hüseynovu və Mobil Məcidovu hansı bağlar birləşdirir? Bu universitetdə özbaşınalıqlar dosentlə yekunlaşmadı. Bura sanki universitet deyil, sıradan bir şəxsi qurumdur. Əldə etdiyimiz məlumata görə Ağcabədli filialında saxta sənədlər üzrə mahir olan usta müəllimlər var. Əldə etdiyimiz məlumata əsasən, çox hörmətli möhtərəm Mobil Məcidovun mavini Seymur Süleymanov cənablarının Ağdam rayon vətəndaşı olduğu halda hansısa dolayı yollarla məcburi köçkün kimi Şuşa vətəndaşı adını daşıyır. Bunlar haqda Mobil Məcidov cənablarına aydınlaşdırılmağı səbəbindən bilgi verdik, lakin cavab olmadı. Belə müəllimləri işlətməklə filial rəhbərinin məqsədi nədir? Qeyd edək ki, Ağcabədli filialında tələbələr və müəllimlər yoxlanılmadan, yəni istilikləri ölçülülmədən içəriyə alınır. Eyni zamanda filialda dezinfeksiya işləri aparılmır. Çünki çirkli bir əski ilə bütün filial silinir. Əldə etdiyimiz məlumata görə filialın müəlliməsi COVID xəstəsi olduğu halda universitetə gəlmiş, qruplarda olmuş, müəllimlərlə görüşmüşdü və bu gəlişdən sonra tələbələr arasında COVID-19 virusuna yoluxanlar olmuşdur. Təəssüflər olsun ki, rəhbərlik yenə susdu. Müəllimə haqqında heç bir tədbir görülmür və heç bir aidiyyatı qurumlar xəbərdar edilmir. Məcidov cənabları Azərbaycanın gələcəyi olan bu gənclərə qarşı bu cür laqeyd münasibətin göstərilməsini, Azərbaycanın gələcəyini baltalamaq olmasını sanırıq ki, bilmir. Burada problemlər saymaqla qurtarmır. Azərbaycan Dövlət Pedagoji Universitetinin Ağcabədli filialında şəhid bulağı inşa edilib. Hal-hazırda bulağın suyu gəlmir. Universitetdə tələbələr əllərini yumaq üçün dirəkdən asılmış dəmir qazandan istifadə edirlər. Bu mənzərəni gördüyümüzdə sanki 40-cı, 50-ci illərə qayıtdıq. Ağcabədli filialına səfərimiz bizim üçün ürək dağlayıcı oldu. Filial rəhbərliyi üçün o qədər çətindirmir ki, vətən, xalq, müqəddəs bayraq uğrunda canından, qanından keçən şəhid olan vətən övladının bulağını bərpa etmək. Onu da nəzərinizə çatdıraq ki, biz universitetdə olarkən təhərətxana diqqətimizi çəkdi. Buradakı vəziyyətdən dəhşətə gəldik. Burada antisanitar vəziyyət dözülməz vəziyyətdirdi. Təhərətxanada ayaq qoymağa təmiz bir yer yox idi. Əldə etdiyimiz məlumata görə bu təhərətxana öncəki filial rəhbərinin 20 min AZN xərç çəkilməsi bahasına başa gəlib. Bu qədər vəsait xərçləndiyi halda buranın yararsız hala salınmasına və göz yumulmasına səbəb nədir? Maraqlıdır, möhtərəm Mobil Məcidov cənablarının ölkəmizin gələcəyi olan bu tələbələrin həyatlarını riskə atmaqda məqsədin nədir görəsən? Ölkəsinin büdcəsində milyonları, milyardları olan bir dövlətin gələcəyi bu cür təhlükə qarşısında qalmamalıdır. Məhz bu səbəbdən ölkə rəhbərliyi tərəfindən gənclərin inkişafında təhsilin böyük rolu olduğu üçün bu qədər diqqət və qayğı göstərilməsinə baxmayaraq, Ağcabədli filialında qanun pozuntularına səbəb nədir? Bu qanunsuzluqların arxasında nələr gizlənir? İnanırıq ki, tezliklə Ağcabədli filialında səhlənkarlıqlara və qanun pozuntularına qarşı aidiyyatı qurumlar tərəfindən ölkə qanunlarına uyğun olaraq lazımi tədbirlər görülür.